Siz əgər hakimiyyətdə olsanız, məsələn, siz prezident olsanız, harınlıqla, özbaşınalıqla, məmur özbaşınalığı ilə mübarizəni kimdən, haradan və necə başlayardınız? Çox sağ olun, Sevinç xanım. Deməli, bu harınlıqla, məmur övladlarının özbaşınalığı ilə mübarizə aparmağın iki istiqaməti var. Deməli, biri şəxsi planda olmalıdır bu. Prezidentdən başlayaraq, bizdə deyirlər ki, balı başdan iylənir. Bütün bu özbaşınalıqlar, korrupsiya, rüşvət oradan başlayır. Prezidentdən başlayaraq şəxsi nümunə və bütövlükdə komandanın təmiz olması bir istiqamətdir. Bir də institusional qaydada tədbirlərin görülməsidir. Mən hər ikisini ətraflı izah edeyim. Birincisi, əgər Azərbaycan xalqı nə zamansa mənə o etimadı göstərsə ki, ölkənin idarə olunmasında mənə birinci şəxs səlahiyyətlərini həvalə etsə, o zaman mən ilk növbədə özümdən və ailəmdən başlayaram. Nə deməkdir bu? Birincisi, mən xalqımızın qarşısında açıq bəyan edirəm ki, mənə bu vəzifə həvalə olunsa, mən ailə üzvlərimin heç birini dövlət vəzifələrinə təyin etmərəm. Birinci, buradan başlamaq lazımdır. Əgər ölkənin prezidenti ailə üzvlərini yüksək dövlət vəzifələrinə təyin edirsə, mən nəyin ki, varislikdən danışmıram mən hələ bir ailə hakimiyyəti qurmaqdan. Ümumiyyətlə, yüksək dövlət vəzifələrinə təyin etmə başlanırsa, artıq nazirdən, icra başçısından, polis rəisindən həmin o təvəzzakarlığı məndən öyrənin demək ciddi deyil. Artıq sən özün ailə üzvünə bu şəraiti yaratmışsan. İki, mən bunu çox rahatlıqla bəyan edirəm. Mənim ailə üzvlərim və mən özüm hakimiyyətdə olacağım təqdirdə varlanmayacağım. Mənim əgər övladlarım xaricdə yaşayıb nəsə qazanacaqlarsa öz halal əməkləri ilə, onun da bəyannaməsi veriləcək və burada təbii ki, böyük bir məbləğdən söhbət gedə bilməz və mənim özümün mütəmadi olaraq və ailəmin gəlirləri ilə bağlı bəyannamələr veriləcək. Açıq şəkildə hər kəsin onu görmək imkanı olacaq. Deməli, bunu özümə tətbiq edəndən sonra həmin qaydanı bütün komandaya tətbiq edirəm. Ətrafımda, onsuz da mən elə adamlarla nəhatə olunmuşam ki və gələcəkdə də olunacam ki, o adamlar daxili mədəniyyətlərinə görə, öz dünya görüş və əxlaq prinsiplərinə görə o harınlığı, o korrupsiyanı, o xalq malı yeməyi özünə yaraşdıran adamlar deyillər və onlar övladlarına da elə böyüdürlər ki, onlar bunu eləməzlər. Yəni, hər şey mənim müdaxiləmə bağlı deyil. Ətrafımda artıq o mühit var, mən onu görürəm. Amma mən də buna tolerant yanaşmaram. Bir halda ki, öz ailəmə bu imkanı vermirəmsə, mənim əqidədaşlarım, komanda yoldaşlarım, onlar mənə çox yaxşı başa düşərlər və buna görə heç kim məndən inciməz ki, mən onlardan da eyni məsuliyyəti tələb edirəm. Əgər kimsə özü başa düşməzsə, kiminsə bu məsələlərlə bağlı səhvi olarsa, mən onu durdurmağın yolunu bilərəm. Bu şəxsi planda olanlardır ki, yüksək səviyyədə belə başlanmalıdır. Saakaşvilinin də məşhur olan fikri ilə bundan ibarət idi. Rüşvətlə necə mübarizə apardınız, özüm almadım. Birinci, oradan başlamaq lazımdır. O institusional söhbətlər, qanunla bağlı görülən işlər, bunlar hamısı çox önəmlidir. Amma inanın ki, kilit həmin o birinci adamın və ondan sonra da onun ətrafının təmiz olması, hakimiyyətdən varlanmaq məqsədi ilə istifadə etməməsi, hakimiyyətə sui-istifadəyə meyilli olmaması və harın həyat tərzinə meyilli olmaması. Birinci, buradan başlayır. Hə, bunlar həll olunandan sonra sistemli şəkildə artıq mexanizmlər qurmaq lazımdır ki, təkcə Əli, Əhməd, Vəli yox, kim olur olsun, gələcəkdə də bu vəzifədə olan adamlar, nazir, icra başçısı, prezident, vitse-prezident, parlamentin spikeri, baş nazir, bu adamlar özləri də artıq varlana bilməsinlər, korrupsiyanı həyat tərzinə çevirə bilməsinlər, övladları da indiki kimi harın ola bilməsin. Artıq onu institutlaşdırmaq lazımdır. Necə eləmək lazımdır bunun institutlaşmasını? İzah edirəm. Birincisi, seçkini ölkəyə gətirmək lazımdır. Seçki olacağı təqdirdə, seçki çox ciddi bir mexanizmdir, inanın ki. Hansı məmur bilsə ki, onun hakimiyyətdə qalıb qalmamağı, seçki qutusundan asılıdır, o ailəsinə də yaxşı nəzarət eləyər və özü də ələ irili eləməz ki, o xalqın qarşısına rüsvay olmasın. Birinci, bax, seçkidən başlamaq lazımdır. Demokratik,
alternativ, şəffaf, bərabər seçki imkanlarının hamıya yaradılması. Növbəti addımlar. Ölkədə normal mətbuat imkanı olmalıdır. Şəffaf işləyə bilən, jurnalist araşdırmalar üçün imkanlar olmalıdır. Jurnalistlərin korrupsiyanı ifşa etməsi təşviq edilməlidir. Şəxsən mənə qalsa, indi siz bu sualı verdiniz, mən indi açığı seçkilər deyil və mən belə mövzularda danışmağı çox sevmirəm. Çünki istəmirəm elə görünsün ki, bu kiminsə hakimiyyətə gəlməsi üçündür bu işlər. Mən ilk növbədə açığı bu ailə hakimiyyətindən xilas haqqında düşünürəm. Amma bir halda ki, bu sual mənə verilir ki, mən olsam, mənə tapışılsa bu vəzifə, mən Azərbaycanın ən fəal ictimaiyyətçilərindən ibarət korrupsiya ilə mübarizə komissiyası yaradaram. Ən fəal ictimaiyyət nümayəndələri, orada bizim, mənim olduğum partiyanın, Milli Şuranın üzvlərinin olmağı lazım deyil. Orada olmalıdır müstəqil jurnalistlər, müstəqil ictimai xadimlər, müstəqil hüquqşünaslar, o adamlar ki, indiki zamanda da öz araşdırmaları ilə, cəsarətləri ilə tanınıblar. Onlara ictimai etimad var. O adamların hamısını dəvət edirəm. Deyərəm ki, bax, buyurun, sizə bu korrupsiya ilə mübarizə komissiyası yaradıram. Birinci başlayayım məndən və ailəmdən. Sonra keçin komandama. Ondan sonra da bütün məmurların hamısı borcludurlar qanunlara əməl eləməyə. Hamı gəlir bəyannaməsi verməlidir. Hamı varının dövlətinin mənbəyini göstərməlidir. Və siz harada tapırsınızsa qanunsuz varlanma. Siz harada vəzifədən suistifadə və korrupsiya tapırsınızsa işıqlandırın, dövlət orqanlarına təqdim eləyin və mənim prezident olaraq vəzifəm odur ki, təmin eləyim ki, həmin bu ictimai komissiyanın ortaya çıxartdığı faktların hamısına hüquqi qiymət verilsin. Növbəti addım, müstəqil məhkəmə. Müstəqil məhkəmə, müstəqil və peşəkar məhkəmə inanın ki, şəffaflığın, dürüstlüyün yaranmasının ən mühüm şərtlərindən bəlkə də birincisidir. Məhkəmə işinə qarışılmamalıdır və məhkəmə peşəkar olmalıdır. Mən açığı o variantı da istisna etmirəm ki, biz ilkin mərhələ üçün ola bilsin ki, həm xaricdə yaşayan yaxşı təsirli azərbaycanlılardan, hətta ola bilsin ki, müəyyən sayda xarici vətəndaşlardan da məhkəmə sistemini möhkəmləndirmək üçün istifadə edəcək açığı ilkin mərhələ üçün. Burada çox radikal islahat olmalıdır, bunu açıq deyirəm mən. İndiyə qədər həyatının 30 ilini, 40 ilini məhkəməni bazar kimi təsəvvür edən adamların o həccə gedib, sonra qayıdıb gəlib artıq daha tövbə eləyib, daha rüşvət almayacaq fikrinə mən inanmıram açığı. Ona görə də hesab edirəm ki, məhkəmə islahatı çox köklü olmalıdır. Ciddi şəkildə təmiz və peşəkar insanlardan ibarət məhkəmə hakimiyyəti formalaşmalıdır. Parlamentarizm olduqca vacibdir. Parlamentdə hər gün debatlar olmalıdır. Parlamentdəki debatlar televiziyalarla göstərilməlidir. Müxalifət orada iqtidarda olan məmurları, dövlət başçısının özü ilə bağlı fakt varsa onu, hər kəsi məsuliyyətə tələb eləməlidir. Onlardan məsuliyyət tələb eləməlidir. İzahatın istəməlidir. Qalxıb izahat ver istəməlidir ki, filan nazirin övladı birdən-birə müəmmalı şəkildə, bu şəkildə varlanıb filan yerdə bu şirkəti bu qədər nizamlama fondu ilə yaradıb. Hansı mənbə ilə? Nazir də gəlib çıxmalıdır parlamentin tribunasına, onun izahatını verə bilsə, söhbət bağlanmalıdır, izahatını verə bilməsə, onun kariyerası bitməlidir və hüquqi məsuliyyəti də labid olmalıdır. Eləcə də bütün başqa vəzifəli şəxslərin, yəni, iki istiqamətli tədbirlər olacaq. Biri, özümdən, ətrafımdan, yaxınlarımdan başlayaraq şəxsi nümunə və hər kəsdən bir mənalı tələbkarlıq edilməsidir. Bu, subyektiv faktordur. İkincisi isə obyektiv faktordur ki, mexanizmlər qurulacaq, mütləq o mexanizmlər qurulacaq ki, kiminsə potensial ələyirlik etmək niyyəti olsa da onun niyyəti gözündə qalsın, eləyə bilməsin, yaxud da eləsə ondan sonra məsuliyyət daşısın. Mən bunu əminliklə deyə bilirəm, Sevinç xanım. Vətəndaşlarımızın qarşısında bunu məsuliyyətlə bəyan edirəm. Mən əminəm ki, əgər o iş mənə tapışılsa, mən Azərbaycanda korrupsiya sisteminə, rüşvət sisteminə və məmur özbaşınalığı, məmur övladları harınlığı sisteminə öldürücü zərbə vuraram. Mən indi bilirsiniz, dünya təcrübəsi, hətta bizim özümüzün də təcrübəmiz, o birilik təcrübə göstərir ki, demək olmaz ki, 100% bunu ləğv eləyə bilərəm, bəlkə haradasa bir sahə müvəkkili, haradasa bir tutaq ki, nə bilim, təhsil şöbəsinin müdürü, haradasa nəsə gözümüzdən qaçar. Orada 100% mümkün deyil dünyanın heç yerində. Amma dövlət səviyyəsində bu işi ləğv edəcəyimə əminəm.